Arvadınız xeyr olsun hörmətli izləyicilər. Bu gün biz sizə Xırdalanda, Xırdalan dairəsinə yaxın, 20 Yanvar metrosuna 5 dəqiqəlik məsafədə avtovağzalara yaxın bir məsafədə, 5 dəqiqəlik bir məsafədə yeni tikili 14 mərtəbəli binanın 12-ci mərtəbəsində orijinal 2 otaqlı, təmirdən yeni çıxmış bir mənzil təqdim edirik. Bura mənzilimizin giriş hissəsidir. Belə bir çox geniş belə bir foyəsi var. İstənilən mebel Yığmaq olar. Mənzilin ümumi sahəsi 87 kvadratdır. Mənzil təcili satılır. Təcili əlim yanda satılır. Yəni bu günkü bazar qiymətindən çox ucuzdur. Bina tam yaşayışlı bir binadır. Qaz, su, işıq daimidir. 24 saat mühafizə xidməti və yeraltı garajı mövcuddur. Təkrar edirəm, mənzil bazar qiymətindən çox ucuz qiymətə və əlim yandı qiymətə satılır. 87 kvadratdır. 87 kvadratdır. Burda mənzilimizin mətbəxi yerləşir, belə bir geniş mətbəxi var. Döşəmə laminatdır. Mətbəxdən balkona çıxışı var, burda belə bir balkonu var. Avqaqlardan istifadə edilib. Əvvəl bu mənzil tam başqa bir qiymətə satışa çıxmışdı. Prosto indi isə mənzil sahibinin pul lazımdığı üçün qiyməti endirilib. Arjad 3 otaqlı bir mənzildir. Bazar qiymətindən ucuz təklif olunur. Sənəddə kupçadır. Qupzalı bir binadır. Burda mənzilimizin zalı yerləşir. Zaldan da balkona çıxış var. Çox işıqlı bir mənzildir. Zəngli aboylardan istifadə edilib. Mənzilimizə təşəkkür edirəm. Sənəti qubca. Bu binada təmirsiz evlərin 1 kvadrat 800 manatdan təklif edilir. Bu mənzilisi demək olar ki, təmirsiz qiymətə təklif olunur. Burda mənzilimizin sanitar qovşağı yerləşir. Belə bir sanitar qovşağı var. Burda isə mənzilimizin yataq otağı yerləşir. Mənzilimizin qiyməti 81.000 manat satışa çıxıb, sənəd hukukcadır. 87 kvadrat mənzildir. Xırdalan dairəsində yerləşir. 81.000 manatdır. Stilik sistemi kombidir, sənədçə qutcadır. Mənzil nağd pulasadır. Xahiş edirəm Nissiya kreditlə zəng edib, yəni zəng eləməyin. Ancaq nağd pulasadır. Daha ətraflı məlumat əldə etmək üçün buyurub zəng edə bilərsiniz. Sizin də satışa çıxmış əmlakınız varsa, bizə müraciət edə bilərsiniz. Hər qiymətə mənzillər təklif edə bilərik. Bu günə bu qədər. Sağ olun.